Hər vaxtınız xeyir olsun. Bu günlər mətbəximdə gözəl bir ev çörəyi hazırlamışam. Gəlin bir yerdə hazırlanmasına baxaq. 5 stəkan unu ələyərək qabıma əlavə edirəm. Çay qaşığı ilə 1 dolu çay qaşığı maya, 2 dolu çay qaşığı da duz əlavə edərək 500 ml suyumla ələ yapışan yumşaq bir xəmir yoğururam. Burada diqqət etmək lazımdır ki, xəmirimiz çox bərk alınmasın, həm də çox yumşaq olmasın. Yəni ölçüləri dəqiqliklə etsək, çox gözəl, yumşaq, ələ yapışan, gözəl bir xəmir əldə etmiş olacağıq. Xəmiri ona görə ələ yapışan edirik ki, çörəyimiz bişərkən bərk alınmasın, sərt alınmasın. Bu cür çörəklər əsasən yumşaq olur və gözəl bir kıvamda olur. Bunun üçün də deməli otaq temperaturunda təbii ki olan suyu hissə-hissə xəmirimizə əlavə edərək bax belə bir yumşaq, ələ yapışan, amma çox da sulu olmayan bir çörək yoğurmuş oluruq. Xəmir yoğurmuş oluruq. Bu xəmiri yaxşıca yoğurduqdan sonra deməli toparlamağa çalışırıq. Bax belə ələ yapışan bir xəmir alınır. Toparlamağa çalışırıq və elə bu qabın içində də üzərini streçlə bağlayıb mayalanmaq üçün bir kənara qoyacağam. Daha sonra streçləməmişdən əvvəl təxmini bir qaşıq duru yağ üzərinə əlavə edirik ki, çörəyimizi mayaladıqdan sonra əlimizə yapışmasın, daha rahat yoğurmaq olsun. Belə üzərini də bağlayıb isti bir yerdə biz onu saxlayırıq ki, bir saat deməli xəmirimiz gəlsin. Və budur, 1 saat keçdikdən sonra xəmirimiz artıq mayalanıb. Amma bu son mayalanma deyil, bu cür formada bir 3 dəfə biz bu xəmiri mayalandıracağıq. Yanımıza balaca bir qabda su qoyuruq və çörəyinlə xəmiri bu formada içə doğru qatlayaraq xəmirimizi bir daha yoğururuq. Bu cür formada çörəyimiz olduqda daha yumşaq, havalı, daha elastik olur. Və təbii ki, çox dadlı olur. Baxın, bir dəfə bu mayalanmadıqdan sonra deməli xəmirimiz bu formada su ilə qatlama apardıqda əlimizə yapışmır. Təzədən yenə bunun üzərini streçlə bağlayıram və yenə də 1 saat mayalanmaq üçün isti bir yerə qoyuram. Düz bu prosesi 3 dəfə həyata keçirdirik. İndi mən burada videoları sürətləndirirəm ki, sizə rahat olsun. Artıq ikinci dəfədən biz görürsüz, çox gözəl bir şəkildə mayalanıb deyə. Bax bu cür əlimlə əlimi sulayıb xəmirin altına qoyduqda xəmir çox gözəl bir şəkildə gəlmiş olur. Və 3 dəfə bu prosesi həyata keçirdikdən sonra artıq mənim deməli xəmirim tam şəkildə, gözəl bir şəkildə gəlib və mən onu indi təpsimə alacağam, qabıma alacağam və bişirmə qabıma alacağam və artıq bişirməyə hazırlayacağam. Yenə də su vasitəsilə xəmir yumşaq olduğu üçün su ilə əlimi isladaraq havasını alıram və bir qaba, deməli bişirmə qabıma alıram. Baxın, çox gözəl bir xəmir alınır, çox yumşaq, çox həfif, belə necə deyərlər, çox gözəl bir xəmir alınır. Yəni bir dəfə hazırlasaz, daima evdə özünüz ev üsulu ilə gözəl bir çörək hazırlamaq istəyəcəksiniz. Daima özünüz bişirmək istəyəcəksiniz çörəyinizi. Və kündəmi əlimlə qoyub sinimə yerləşdirirəm və azacıq, çox bərk basmıram, azacıq üzərinə yenə də əlimlə azacıq yumru bir forma verirəm, azacıq yaslayıram
Və təbii ki, yenə də bu sinidə yarım saat, ən az yarım saat yenə də dinləndirirəm. Üzərini bağlayaraq dinləndirirəm. Çünki belə olmasa yumşaqlığı daha az olacaq. Və budur. Sonra kiçik bir qab götürürəm və onun içərisinə bir çay qaşığı deməli un əlavə edirəm və üzərinə bir xörək qaşığı da su əlavə edib qarışdıraraq peçin üzərində qaynayana qədər bişirirəm. Deməli bu un su məhlulunu qaynaya qədər bişirdikdən sonra onu bir kənara alıram və üzərinə bir ədəd yumurtanın sarısını çəkirəm. Belə bir qarışım düzəldib çörəyin üstünə çəkəndə çörək həm daha gözəl qızarır, həm də belə peçdə bişmiş effekti verir. Yəni çox gözəl ətir, çox gözəl dad verir. Gözəl bir təbəqə formasında çörəyin üzərində bişib qalır. Ona görə də mən hər dəfə ev çörəkləri hazırlayanda bu qarışımı edib sonra çörəyin üzərini bununla deməli çəkirəm. Daha sonra küncür çörək otu üzərinə səpərək sobama yerləşdirirəm. Sobam 250 dərəcədə alt üst ayarda qızdırıram. Öncədən qızdırılmış sobaya qoyuram və hardasa yarım saat və 40 dəqiqəyə artıq bizim çörəyimiz hazır olur. Baxın, çörəyi deməli soyuduqdan sonra kəsirəm ki, xəmir olmasın və budur. Çox gözəl, yumşaq, xəfif, çox ləzzətli bir çörəyim alınır. Buyurun, siz də evdə hazırlayın. İnanın ki, bir dəfə hazırlasaz daima evdə çörək bişirmək istəyəcəksiniz, daha mağazalardan almaq istəməyəcəksiniz. Nuş olsun.